İnan karım o Ali məhkəməyə gətiriləndə mən ümid edirdim ki, düzdür, mən həmişə mövqeyimi kəskin qoyuram ortalığa, amma bir iki dənə şey eşitdim, dedim, gördüm, dedim ki, bu islahat aparacaq, nə edəcək. Sonra baxdım ki, bu texnologiyayla bağlı işə yaparlar. Nə bilim, ora kamera yerləşdirər, burada kompüter dəyişək, burada nə bilim telefon qoyaq orada. Yəni islahat Azərbaycan məhkəmələrində islahat ancaq bununla yadda qaldı. Yəni İnam Kərimovun məhkəmə sədri olduğu olandan sonra. Kardeş, bu kadar pulu xaçlayıb dövlətin büdcəsini bir daha niyə mən təkrar edirəm? Dövlətin büdcəsini dağıtmağa ehtiyac yoxdur, yoxdur və yoxdur. Ümumiyyətlə, təsəvvür edəndə, məsələn, hansısa bir prokurorluğun da bəlkə də olmağına ehtiyac yoxdur. Bu işi versinlər bir dənə polisə, ya yoxdur, məsələn, Uçaskovlara versinlər, desinlər, kardeş, sən kimə nə qədər iş verəsən, get yaz ilə gətir, biz notarisdə 5 manatımızı verək, təsdiq edək, qutarsın, gitsin. Sən sağ məsələmə. Bir dənə iş ortalığa qoya bilmir, prokurorluq, şey, məhkəmə. Ki, məsələn, dövlət qurumun, tam ki, prokurorluğun iddiamnaməsinin əleyhinə çıxmışam.